El-Muddessir Bürünüp Sarınan Suresi Mekke'de nazil olmuştur. 56 ayadır. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla Ya dil ey libasına bürünmüş və ey gecə əbasını başına çəkmiş və eyni bu vək libasını canına və kamal libasını ruhuna geyindirən um fa anzil qalx və ins və cin mükəlləflərini qorxut وَرَبَّكَ فَكَبِّرْ Öz Rabbine tekbir de ve sözle ve emelle onu uca tut. وَثِيَابَكَ فَطَهِّرْ Ve libaslarını pak et. Bedeninin libasını necislerden ve ruhunu haramlardan pak et. və zövqcələrini küfr və pislikdən paçlandır. Və, və pislikdən və əzaba səbəb olacaq şeylərdən uzaqlaş. Əvəzində daha çoxunu əldə etmək Və ya onu öz nəzərində çox hesab etmək üçün bir şey bağışlama. Yaхуд etdiyin ibadəti çox hesab etməklə Allah'a minnət qoyma. Və, Və öz Rəbbün üçün səbir et. فإذا نقر في الناقور إلى سورة رب المشرق والمغرب لا إله إلا هو فتح O gün çetin bir gündür. Alen kafirin gayr yasir Kâfirler için asan değildir. ve Məni öz yaratdığım kimsə ilə tək burax. Cəhəltə ləhə mənduda Ona bollu camal dövlət verdim. Və bənin şuhuda Və Məkkədə ya əyana şərəflərin məclislərində Ya da xidmət göstərməyə hazırlıqlar verdim. Wa man tuluhu təmhida Ona artığılamasıyla bir satlı cahçalal, mal dövlət və övladlar verdim. Sum ma an azid. Bununla belə bütün bunları artırmağıma tamahlanır. Kalla İnnehu kâne li âyâtina anîdâ Asla artırmaram. Çünkü o Daim bizim tövhidimiz və rəsulumuzun risaləti barədə olan nişanələrimizə qarşı inat edir. Za'uruhu quhu sa'uda Tezliklə onu çox məşəqqətli bir yoxxu çıxmağa va'ad edərəm. Çətin bir axirət əzabına düşər edərəm. İn فكر وقدر حقيقةً او قرآن بارس نفكر لشتي ölçtü biçti فقتل كيف, فقتل كيف قدر فقتل كيف قدر ölüm olsun ona Nece ölçdü bişti. Thumma qutil keyfa qaddar. Yine de ölüm olsun ona. Nece ölçdü bişti. Thumma nazar. Sonra baktı. Thumma عبس و فسر بو zaman üz gözünü turşutdu qaş qabağını tökdü umma adbra stekber şora qur'anın haqq olmasına arxa çevirdi və təkcəbbür göstərdi E ve dedi Bu yalnız geçmiş cadıgarlardan gelip çatan bir cadudan savayı bir şey değildir. Inha Bu beşer kelamından başka bir şey değildir. <Sessizlik> Tezliyle onu segere atacağım ve yandıracağım. <Sessizlik> ve sen ne bilirsen ki seger nedir? Lən tubiq və lən təv. Elə bir cəhənnəmdir ki, nə yandırmamış bir şeyi qoyar qalsın, nə də de lahp dərinliyinə kimi nüfuz etməyincə buraxar. Yaxud məhf edildikdən sonra yenidən qaytarılar, yenə də yandırar. Lən vahətul lilbəşər. O gün insanlar için aşkardı. Bedenin derisini yandıran ve karaldandı. <laughs> Onun üstünde 19 nefer ya deste gözətçi qoyulub. Ve <laughs> للذين كفروا ليستيقن الذين اوتوا الكتاب. ليستيقن الذين اوتوا الكتاب الذين في قلوبهم مرض وليقول الذين في قلوبهم مرض والكافرون ماذا يشاء ويهدي من يشاء وما يعلم جنود ربك إلا məhiyyə illəzik rəlil bəşər və biz cəhənnəm odunun məmurlarını yalnız mələklərdən etdik biz onların sayını ancaq kəfirlərin imtahana çəkilməsi üçün 19 etdik ki özlərinə kitab verilmiş kəslər yəhudilər və məsihilər Quranın öz kitabları ilə uyğun gəlməsini görə Yəqinlik hasil etsin. Möminlərin imanı daha da artsın. Kitab əhli və möminlər şək şübhə etməsinlər. Digər tərəfdən də qəlblərində şək xəstəliyi olanlar və bir də kafirlər desinlər. Allah bu məsələ cəhənnəm məmurlarının sayını deməklə nə demək istemişdir? Heç ola bilərmi ki, yalnız 19 nəfər Cəhənnəmin saysız hesabsız əhlinin yerləşdiyi geniş bir mühiti idarə etsin. Beləcə Allah istədiyi kəsi dəlil sübutların təqdim edilib tamamlanmasından və onun qəbul etməməsindən sonra azgınlıqda buraxar. Və istədiyi kəsi də dini qəbul etdikdən sonra başqa kamallara doğru hidayət edər. Rəbbinin ordularının sayını özündən başqa heç kim bilməz bu quran ayələri bəşər üçün yalnız bir xatırlatma öyüd nəsihət vasitəsidir qel la ul qamar belə deildir onların zənn etdikləri kimi deyil onlar quran və cəhənnəmi yalan zənn edirlər And olsun aya. Vel leil olan geceye. İnna la'ih dalkubur. İn Ve and olsun olan səhərə ki, Həqiqətən bu Qur'an ayeleri Yaxud bu cehennem Allahın lütfünün ve qəzəbinin en böyük nişanələrindən biridir. Beşer üçün bir qorxuducudur. Liman şa'imkum an yataqad bama u yaqfar Sizdən iman və əməl vasitəsi ilə irəli getmək yaxud küfr və isyan vasitəsi ilə geri qalmaq istəyən hər bir kəs üçün Kulun nafsin bima kasaba tureyina Herkes öz əməlinin qürovundadır. Hər bir kəs yerinə yetirilməli olduğu vaciblərin və etdiyi haramların müqabilində qürovdur. Vacibatları yerinə yetirdikdən və günahları yuduqdan sonra Azadlığa buraxılar. İllə ashab el-yemin. Əshab-ı yəmindən cirovdan azad olmuş əməl dəftəri sağ əlinə verilmiş salihlərdən başqa. Vi cən onlar cennetlerde ve bağlar içinde olurlar birbirlerinden soruşarlar günahkarların halini مَا سَلَكَكُمْ ف۪ي Onlara üstü taraf soruşarlar, sizi cehenneme dahil eden nedir? قَالُوا <laughs> Diyenler, biz namaz kılanlardan değildik. ولم نكن نطعم المسكين. فقير بيخسو لتامر مسجد وكنا نخوض مع الخائضين باطل أهلي لا بر bəhuddə işlərə və söhbətlərə dalardıq. On pul nənu kelli bu biyumdin. Cəza gününü təqsiv və inkar edərdik. Ölüm bizi yakalayana kadar. Ve mâ tenfe'uhum şefaatü şâfi'în. Şefa'at edenlerin şefa'atı onlara hiçbir fayda vermeyecektir. Ve mâ lehum alib. تَذْكِرَةِ Onlara ne olup ki, öğüt nesihetteniz döndürürler? Onlar sanki, hüçmüş vahşi eşşeydiler. فَرَّتْ مِنْ Ele eşşeyler ki ofçunun yaşirin çenginden kaçırlar. Men yurid kullu minhum en yu'taf Onların işləri yalnız üz döndərmək deyil. Əslində onların hər biri istəyir ki, Allah tərəfindən ona açıq məktublar verilsin ki, bu peyğəmbəri qəbul etsin. Belə deyil. Gabul etməmələrinin səbəbi məktubun gəlməməsi deyil. Əslində onlar axirətdən qorxmurlar. Kəllə inno tukra Belə deyil. Onların söylədikləri kimi deyil. Əslində bu Quran öyüd nəsihət və xatırlatma vasitəsidir. Və nəşəəzkur. Belə ki, kim istəsə onu xatırlaya və ona əməl etməklə kamala çata bilər. وما يذكرون إلا أن يشاء الله هو أهل التقوى وأهل المغفرة يا الله استمين لا الله خطر لي Çünki onların ixtiyarı, iradələri, istəkləri də, əməlləri kimi Allahın yaradılış iradəsinə bağlıdır. O istəməzsə baş verməz. O qorxub çəkinməyə də, bağışlamağa da layiqdir.